Prezident İlham Əliyev əmək pensiyasına qulluq stajına görə əlavələr alan əmək pensiyacılarının sosial müdafiəsi sahəsində əlavə tədbirlər haqqında sərəncam imzalayıb. Sərəncama əsasən, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi 2022-ci il yanvarın 1-nədək pensiya təyin edilmiş qulluq stajına görə əlavələr alan əmək pensiyacılarına 2022-ci ildə aylıq əmək pensiyası məbləğinin 10% məbləğində aylıq maddi yardımın hər ay onların pensiyasının məbləği ilə birlikdə ödənilməsini təmin etməli və bu sərəncamdan irəli gələn digər məsələlərin həlli üçün zəruri tədbirlər görməlidir. Nazirlər Kabineti bu sərəncamın birinci hissəsində nəzərdə tutulan maddi yardımın 2023-cü il yanvarın 1-dən etibarən onun şamil edildiyi əmək pensiyacılarının pensiyalarının tərkibinə daxil edilməsinə dair təkliflərini bir ay müddətində Azərbaycan Respublikasının Prezidentinə təqdim etməli. Bu sərəncamın birinci hissəsində nəzərdə tutulan maddi yardımın dövlət büdcəsinin vəsaiti hesabına maliyyələşdirilməsi üçün zəruri tədbirlər görməli və bu sərəncamdan irəli gələn digər məsələləri həll etməlidir. Bu sərəncamın birinci hissəsi 2022-ci il yanvarın 1-dən tətbiq edilir. Sizlərə Astara və Leri kitablarında yüzlərlə dağ çiçəyindən yetişdirilən 100% təbii arıcı vidadinin balını təklif edirik. Ekrandakı nömrə ilə əlaqə saxlayaraq şəfa mənbəyi olan baldan əldə edə bilərsiniz.